Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayru nasirin ve mu'in ve sallallahu ala Muhammedin ve alihi tayyibin tahirin. Mübarek Ramazan ayının 5. gününde siz azizleri salamlayıram ve Allah'tan ibadet ve itaatlerimizin öz dərgahında kabul olmasını diliyirəm. Bildiyimiz kimi mübarek Ramazan ayının gündelik dualarının bəzi hissələrinin şərhi ilə siz əzizlərin xidmətindəyik. Beləliklə dəvət eləyirəm bu günün duasını birlikdə dinləyək. Bismillahirrahmanirrahim. Allahumma ec'alni fihi minel mustagfirin. واجعلني فيه من عبادك الصالحين القانتين واجعلني فيه من أوليائك المقربين برأفتك يا أرحم الراحمين. Bu gündə bu duada Allahdan belə istəyirik. Deyirik, ilahi, öz lütf və mehribanlığına xatir. Məni bu gün tövbə və istiğfar edənlərdən qərar ver və məni bu gün öz salih və müti bəndələrindən və sənə yaxın olan dostlarından elə, ey rəhimlilərin ən rəhimlisi. Allahdan istədiyimiz şeylərdən biri bu duada budur ki, bizi tövbə əhlindən və istiğfar eləyənlərdən qərar versin. Əzizlər, tövbə dildə əstəğfurullah demək deyil. Tövbə bir haldır ki, insan o halı yaşamalıdır. Sadəcə əstəğfurullah deməklə biz o halımızı ifadə edirik. Necə insanda baş ağrısı bir haldır ki, insan əgər deməsə özü bilir, Allahı bilir. Kənardan baxan insan bilmir ki, qarşısında dayanan insanın başı ağrıyır yoxsa ağramır. Bir haldır ki, insan öz içində o halı yaşayır və başım ağrıyır deməklə o halı ifadə eləyir, o halı başqalarına çatdırır. Tövbə də belədir. Tövbə insanın öz iç dünyasında yaşadığı bir halətdir, peşmançılıq halı. Günahdan peşman olmaq, günaha nifrət eləmək, peşmançılıq halı keçirtməkdir tövbə. Əstəğfurullah deməklə o halı ifadə eləyir. Yəni, mən peşman olmuşam, mən Allahdan günahlarıma görə bağışlanmaq istəyirəm. Əstəğfurullah demək təkcə kifayət eləməz. İnsan gərək o tövbə halını özündə yaşasın, yəni günahlarından peşman olsun. Ondan sonra əstəğfurullahın insan üçün faydası var. İstiğfarı çox təkid eləyiblər. Deyiblər, gün ərzində nə qədər bacarırsan, əstəğfurullah, Rabbi və ətubu iləy zikrini çox denən. İstiğfar insanın mənəvi həyatında təsirli olduğu kimi, maddi həyatında da təsirlidir. Çox istiğfar eləməklə insan problemləri özündən uzaqlaşdıra bilər. Problemlər, bəlalar insandan uzaqlaşa bilər. Bəzən insanın başına gələn problemlər, çətinliklər, xoşa gəlməz hadisələr insanın günahına qayıdır. İnsan istiğfardan qəflət eləyir deyə, günah eləyib tövbə eləmir deyə, İnsanın başına müxtəlif bəlalar gəlir. Peyğəmbər buyurdu ki, da okumuz zunub, dərdiviz günahlardandır. Hər nə dərdiviz var, günahlardandır. Dəva okum əl-istiğfar. İstəyirsiniz o dərdə dərman eləyəsiniz, istiğfar eləyin, əstəğfurullah deyin, tövbə eləyib Allaha doğru qaydın. Dərdlər günahdandırsa,
dərmanı istiğvardır. İnsanın maddi həyatında da bu zikrin xeyri var, mənfəti var insan üçün. Tövbə eləyən insan gərək yəqin bilsin ki, Allah tövbəsini qəbul eləyəcək. Tövbə eləyən insan Allahı rəhim bilməlidir, Allahı tövbələri qəbul eləyən bilməlidir. Çünki Quran özü buyurur, İnnahu huvət təvvabur rəhim. Həqiqətən Allah tövbələri qəbul eləyən və rəhimlidir. Tövbə eləyən insan hökmən bu məsələyə gərək diqqətli olsun və bilsin ki, nəinki təkcə insanın tövbəsini qəbul eləyir Allah, hətta tövbə eləyənlərin tövbəsinə müştaqdır. Allah sevir ki, bəndələri ona tərəf qayıtsınlar, bəndələri tövbə eləsinlər. İnnallaha yuhibbu təvvabin. Çox qəribə ayədir bu ayə ki, Allah tövbə eləyənləri, tövbəkarları sevir. Allahın məhəbbəti var tövbə eləyən bəndələrinə. Hədislərin birində bu barədə gəlib ki, Allah nə qədər şövqü var, nə qədər müştaqdır günahkarların tövbəsinə. Hədisdə var, Ləv əliməl mudabbirunə ənni. Allah özü buyurur ki, əgər məndən qaçanlar, mənə arxa çevirib, günaha tərəf gedənlər bilsəydilər keyfə intizari bihim və şovqi ilə tövbətihim, bilsəydilər ki, nə qədər onların yolun oturub gözləyirəm, nə qədər onların tövbəsinə, mənə tərəf qayıtmaqlarına şövqüm var, əgər bunu bilsəydilər mənim şövqümün, mənim məhəbbətimin, intizarımın dərəcəsindən xəbərdar olsaydılar, nə olardı? Ləmatu şovqan iləy. Mənə qarşı, mənə tərəf olan şövqdən ölərdilər. Mənim şövqümün dərəcəsindən xəbər tutsaydılar, şövqdən qala bilməzdilər, ölərdilər. Və lə təfərrəqət əvsaluhum. Bədənlərinin oynaqları bir-birindən ayrılardı. Belə bir şövqdən, belə bir məhəbbətdən bədənləri bir-birindən ayrılardı bədənin oynaqları. Hədislərin birində var ki, Allahın tövbəkar bəndələrinin tövbəsinə olan məhəbbətini, sevincini başa salmaq üçün, bəyan eləmək üçün səhrada dəvəsini itirmiş bir ərəb ki, yeməyi, azuqəsi, hər bir şeyi, pulu o dəvənin üzərində idi, itirmiş bir ərəb onu uzun-uzadı axtarandan sonra məyus olur ki, daim mən bu ucu bucağı bilinməyən səhrada ölümə məhkumam, gərək özümü ölümə təslim eləyəm. Və bir neçə dəqiqədən sonra təsadüfən gözü sataşır, onu səhrada dərələrin birindən tapır. Deyirlər, bu ərəbin nə qədər sevinci olar, sevincinin həddi nə həddə olar. Təsəvvür eləyəndə hər kəsin zəhninə bir miqdar sevinc gəlir, sevincin həddi. Ki, ərəb nə qədər sevinər bu hadisiyə. Hədis bunun ardıcan belə buyurur ki, Allahın öz tövbəkar bəndələrinin tövbəsinə olan sevinci o ərəbin sevincindən daha artıqdır. Odur ki, tövbəkar bəndə gərək bunu bilsin ki, Allah tövbəkar bəndəsinin tövbəsini sevir, günahkar bəndəsinin tövbəsinə aşiqdir. Heç vaxt gərək biz istiğfardan qafil olmayaq. Peyğəmbər o əzəməti ilə gün ərzində ən azı 70 dəfə istiğfar deyərdi. Əstəğfurullah Rəbbi və ətubu iləy deyərdi. İmam Hüseyn ə.səlam Aşura gecəsini, Tasua gecəsini əgər düşməndən icazə aldı ki, bu gecəni bizə möhlət verin, məhz istiğfara görə, namaza görə idi. İstiğfarı çox istəyirdi. Həzrət özü buyururdu ki, kəsrətə istiğfar ilə mən İstiğfarı çox istəyirəm Allaha istiğfar eləməyi. Ona görə bu gecəni bizə möhlət verin. Biz də gərək istiğfardan qafil olmayaq. Allaha çox istiğfar eləyək, məxsusən bu mübarək ayda. Allahı and verirəm öz izzəti cəlalına, bizi tövbəkar və istiğfar eləyən bəndələrindən qərar versin. Və salamu aleykum və rəhmətullah və barakatuh. Allahumma